Ağdamda 2011-ci ilin 9 ayının sosial-iqtisadi durumuna həsr olunmuş hesabat-müzakirəsi keçirilib. Yığıncaqda rayon icra hakiməti başçısı Məvni Rövşən Hüseynov 2011-ci ilin 9 ayında rayonda görülən işlər və qarşıda duran vəzifələr barədə geniş məruzə edib. Bildirilib ki, hesabat dövründə rayonun sosial-iqtisadi inkişafı nəzərə çarpacaq dərəcədə artıb. Ümumdaxili məhsuliyyət səhmlə həcmi artaraq 73 milyon 762 min manat olub. Bu 2010-cu ilin müvafiq dövrünə müqayisədə 18,6% çoxdur. Ötən vaxt ərzində sənaye məhsulunun həcmi 3 milyon 128 min manat, kənd təsərrüfatı məhsulunun həcmi 51 milyon 146 min manat, ticarət dövrəsi 5 milyon 300 min manat təşkil edib. Əsas kapitala 12 milyon 632 min manat vəsait yönəldilmişdir. Rayonda apartman tikinti quruculuq və avadlıq işlərinin qüsursuz və vaxtında görülməsi barədə məlumatlar verildi. Vurğulanıb ki, prezident İlham Əliyevin müvafiqsələrən zəmanəyə uyğun olaraq Qozanlı Xındıristan və Əhməd ağlı Əfətli avtomobil yolunun, doğum evinin, uşaq xəstəxanasının və təcili tibbi yardım stansiyasının binaları tikilir. Mədəniyyət evinin və Ağdam Dövlət Dram Teatrı binasının əsaslı təmirı başa çatdırılıb. Həmçinin o da vurğulanıb ki, rayonun Bayraq Meydanı yenidən qurulub. Əfətli Uşaq Musiqi Məktəbinin binası əsaslı təmir olunub. Su kanal, su bazan quyuların istismarı, sığorta idarələrinin inzibati binaları, mərkəz rayon kitabxanası Qozanlı köşkün qəsəbəsində xeyrşəriyə sakinlərinin istifadəsinə verilibdi. Həyata keçirilən tədbirlər çərçivəsində Olimpiya idman kompleksinin stadionunda və tribunalarda əsaslı təmir işləri aparıldı. Stadion otoriti dəyişdirildi. Rayonlar arasında yaşlıq sahəsinin salınmasında xüsusi diqqət yetirilir belə ki, indiyə kimi qəsəbə arasında və yol kənarlarında 20 minlərdən çox ağac və bəzək olan əkilib. Bu il rayonun Əfətli, Qəhrəmanbəyli, Hacı Turalı, Həsənxanlı, Məmməd Bağırlı, İsalar, Zəngişalı Küdürlü, Qaradağlı, Mahrızlı və Rızalar kəndlərinə təbii qaz verilib. 2011-ci ilin 9 ayında 1340 yeni iş yeri açılıb. Nəticədə 661 nəfər daimi işlə təmin edilib. Rayon icra hakimətinin başçısı Nizamə Sadıqov qarşıda duran vəzifələrdən danışıb. İdarə və müəssisə rəhbərlərinə müvafiq tapşırıqları da verir. Başqın Günelizə İsmayilov LTV Bərdə